Mən Uzarın icra hakimiyyətinə müraciət eləmişəm. Uzarın baş həkiminə müraciət eləmişəm. Mənim işimə baxan yoxdur. Biz nə qayıraq yana? Gedək özümüzü ataq poizun altına, maşının altına ataq. Bir çıxış yolu varmı ki biz gedək bu həyatda bir insan kimi yaş? Kanalımıza müraciət edən Uzar rayon sakini Rauf Hüseynov maddi durumunun ağır olduğunu, aldığı cüzi maaşla dolana bilmədiklərini deyir. 2-3 uşaq atası olan Rauf xəstə övladının pensiyasının kəsildiyi üçün etiraz edir. Uzar rayon Xətavuz səsi Ülvanov Seyiddə yaşayıram. Mənim 2 dənə evladım var. Mənim uşağımın pensiyasına əlaqəli mən müraciət edirəm. Mən uşağım xəstədir. Mən Uzarın icra hakimiyyətinə müraciət eləmişəm. Uzarın baş həkiminə müraciət eləmişəm. Mənim işimə baxan yoxdur. Mən üzümü tuturam prezident aparatına, İlham Əliyev cənablarına, Daxili İşlər Nazirliyinə, Ombudsmana müraciət edirəm. Mən bu gündən aclıq elan edirəm. Mənim heç bir çıxış yolum yoxdur. Mənim nə ailəm işləyir, bir dənə özüm işləyirəm. 235 manat maaş alıram. Mən bununla bu xəstə uşağı mən nətər saxlaya bilərəm, mən nətər dolandıra bilərəm. Mənim heç cürə çıxış yolum yoxdur. Kimə deyirəm, hamı deyir ki, get kimə deyirsən denən. Mənim üçün az fərq eləyir. Biz nə qayıraq, yana gedək özümüzü ataq poizun altına, maşının altına ataq. Nə qayıraq, bizim bir çıxış yolu varmı ki biz gedək bu həyatda bir insan kimi yaşayaq? Əlavə edir ki, məsələ ilə bağlı aidiyyatı qurumlara müraciət etsə də onun səsinə səs verən yoxdur. Məhz buna görə də şikayətçi çarəsizlikdən küçənin ortasında qollarını kəsib. O deyir ki, işinə düzgün baxılmasa gələn dəfə boğazını kəsəcək. Bu günlərim mən bunu icra hakimiyyətində doğramışam bu günlərim. Bax mənim çıxış yolum bax budur. Bax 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 budur. Bax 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 bax. Bax. Bu sopa getmə. Çox çox. Ağzından ölür bağlar. Nə var? Yox, şərfi yox. Bu səfər Abdullah'a xırtdəyimi kəsəcəm. Bax kəsmişəm. Bir dəqiqə əsirəm mə burada. Əsirəm burada, mən kəsirəm burada, əsirəm burada. Məsələ ilə bağlı Uzar rayon icra hakimiyyətinə sorğu ünvanlasaq da, sorğumuz cavabsız qaldı. Salam. Uzar rayon icra hakimiyyətindəndir. Bəli, bəli. Ötən gün sorğu ünvanlamışdıq icra hakimiyyətinə. Həm bugün bir saata qədər sizə cavab göndəriləcək yazılı şəkildə. Həmin bu nömrəyə də zəng elədi özünə. Yazılı şəkildə göndəriləcəkdir, hazırlanır bir saatlar. Ümid edirik gələcəyin iki əskərini böyüdən, övladının qarşısında başı aşağı olan atanın harayı tezliklə eşidilər və övladının pensiyası bərpa edilər.